Salam, hər vaxtınız xeyir dostlar. Hər birinizi xoş gördük yeni videoda. Xatırlayırsınızsa, sonuncu videomuzda Devtech şirkətinin istehsal etdiyi, yerli istehsal olan Asvar reaktiv zərbə dronu haqqında danışmışdıq. Elə həmin videoda da Devtech şirkətinin digər məhsullarından da söz açmışdım. Onlar barəsində də məlumat vermişdim. Və həmin videodan sonra da qərara gəldim ki, niyə də bu məhsullar haqqında ayrı-ayrılıqda videolar hazırlamayım? Çünki mənə tez-tez suallar verirsiniz ki, niyə yerli istehsal yoxdur? Silahları, texnikaları, pilotsuz uçuş aparatlarını niyə yerli olaraq istehsal etmirik? Özümüz istehsal etmirik və budur. Bugün sizlərin bu suallarına artıq cavabım var. Belə ki, Devtech şirkəti istər kəşfiyyat puaları olsun, istər zərbə puaları olsun, istər zərbə dronları olsun, istərsə də silahlı kvadrokopterlər olsun, bütün bu məhsulları yerli və milli olaraq istehsal edir. Və bir Azərbaycanlı hərbi bloqer olaraq da bu məhsulları Azərbaycana və dünyaya tanıtmaq mənim üçün böyük şərəf olardı. Həmin videoda Asvardan söhbət açarkən onun göstəriciləri barədə məlumat verməmişdim. Çünki istehsalçı şirkət də özü bu barədə məlumatları verməmişdi. Amma marağımı gizlədə bilmədim. Həmin şirkətlə əlaqə yaratdım və suallarımı ünvanladım ki, bu dronun özəllikləri nələrdir? Hansı missiya üçün istifadə olunacaq deyə suallar verdim. Sağ olsunlar, suallarımı cavabsız qoymadılar və əldə etdiyim məlumatlara görə Asvar zərbə missiyaları üçün istifadə olunacaq, sürəti 0,6 Mach təşkil edir. Bu da təxminən saatda 750-760 km deməkdir. Asvar reaktiv mühərrikli zərbə dronudur, amma şirkətin istehsal etdiyi bir başqa Urfan adlı zərbə dronu da var ki, bu dron pərvanəli mühərrikə sahibdir. Bugünkü videomuzda Devtech şirkətinin elə bir layihəsindən danışacağıq ki, bu layihə nəinki Azərbaycanda, demək olar ki, dünya tarixində ilklərdən biridir. Bu layihə kəşfiyyat və zərbə missiyaları üçün nəzərdə tutulmuş tandem qanadlı DT-001 pilotsuz uçuş aparatıdır. Sual verirəm, içinizdən neçə nəfər tandem qanadlı pilotsuz uçuş aparatı haqqında eşidib və ya görüb? İnanıram ki, çox az bir qisminiz bu barədə eşidib. Çünki bu layihə elə mürəkkəb layihələrdəndir ki, hər ölkə buna girişmir və qlobal təcrübəyə, beynəlxalq PUA sənayesinə baxdığımız zaman görürük ki, tandem qanadlı PUA-ların sayı çox-çox azdır. Bunların bir qismi prototip səviyyəsinə qədər gəlib saxlanılıb, digər bir qismi də çox az sayda istifadəyə verilib. Bunlara misal olaraq İtaliya istehsalı Talisman modelini və Çin istehsalı Guizhou WC-17 modelini göstərmək olar. Qeyd edim ki, WC-17 modeli bu sinfin ən böyük və ən məşhur modelidir və daha mürəkkəb tandem qanad dizaynına sahibdir. Bəs görəsən niyə dünya ölkələri tandem qanad konseptinə üstünlük vermirlər? Bunun səbəbi onun uğursuz və pis konsept olması deyil, daha mürəkkəb konstruksiyaya sahib olmasıdır. Belə ki, tandem qanadlı pilotsuz uçuş aparatları mürəkkəb aerodinamik quruluşa sahibdirlər. Belə ki, tandem qanadlı, yəni iki qanadlı pilotsuz uçuş aparatlarında ön və arxada bildiyimiz kimi qanadlar yerləşir və bu qanadların yaratdığı hava axınları bir-birinə təsir göstərir. Bu qarşılıqlı təsirin hesablanması, idarəetmə sistemlərinin optimallaşdırılması və bütün uçuş rejimlərində stabil uçuşun təmin edilməsi çox mürəkkəb məsələdir və bu daha çox vaxt və resurs tələb edir. İkinci səbəb istehsal və inkişaf xərcləridir. Belə ki, iki əsas qanad, əlavə konstruksiya elementləri və mürəkkəb uçuş idarəetməsi layihənin həm istehsal, həm də sınaq prosesini çətinləşdirir. Müdafiə sənayesində isə əksər hallarda sadə, etibarlı və kütləvi istehsal oluna bilən həllər cəlbedici görünür. Üçüncü səbəb isə budur ki, artıq günümüzdə təkqanadlı pilotsuz uçuş aparatları geniş formada yayılıb və onlar kəşfiyyat, müşahidə və zərbə əməliyyatlarını kifayət qədər etibarlı bir şəkildə həyata keçirirlər. Buna görə də dünya ölkələrini özlərinə əlavə əziyyət vermirlər. Belə ki, tandem qanad dizaynı özü ilə birlikdə bir sıra üstünlüklər gətirsə də, bu həmçinin əlavə xərclər və əlavə mürəkkəblik deməkdir. Ona görə də dünya ölkələri deyir ki, nəyimizə lazımdır ki, başımızı ağrıdırıq. Yəni, qısacası, mürəkkəb konstruksiya, əlavə istehsal xərcləri və tandem qanadlı pilotsuz uçuş aparatlarının təkqanadlı PUA-lar qədər geniş ekosistemə sahib olmaması səbəbindən bu dizayna üstünlük verilmir. Amma ki, üstünlük verməyənlər çox böyük səhv edirlər deyə düşünürəm. Çünki tandem qanad dizaynı mənfi özəllikləri olduğu kimi, ki bunu az öncə qeyd etdik, müsbət özəllikləri də, üstünlükləri də var. Bunlardan biri tandem qanad dizaynının daha çox yük götürmə qabiliyyətinin olmasıdır. Bu sayədə bu cür pilotsuz uçuş aparatları həm gövdə daxilində, həm də qanad altında istər sursatlar olsun, istər elektro-optik kameralar olsun, istərsə də radioelektron mübarizə sistemləri olsun, bütün bu sistemləri asanlıqla özünə inteqrasiya edə bilir.
İkinci səbəb də tandem qanadlı puaların tək qanadlı pualara nisbətən daha stabil olmasıdır. Belə ki, onlar ağırlıq mərkəzinin dəyişməsinə daha dözümlüdürlər, küləkli hava şəraitində daha stabil qala bilirlər və şaquli qalxış zamanı üfüqi uçuşa keçdikləri zaman bu keçid daha təhlükəsiz olur. Bir digər səbəb isə tandem qanadlı puaların daha aşağı dayanma sürətinə sahib olmalarıdır. Belə ki, öz qanadları hesabına qaldırıcı qüvvə yaradan sabit qanadlı uçuş vasitələrində stall speed, yəni dayanma sürəti deyə bir anlayış olur və bu dayanma sürəti limitini keçdiyiniz zaman uçuş vasitəsi yerə düşə bilər, qəzaya uğraya bilər. Məsələn, bir uçuş vasitəsində stall speed limiti saatda 60 km sürətdir. Amma məsələn deyək ki, 50 km sürətə düşdüyü zaman həmin uçuş vasitəsinin qəza riski yaranır. Tandem qanadlı pualarda isə bu dayanma sürəti daha aşağı olur və eyni çəkini daha minimum sürətlə, daha aşağı sürətlə daşıya bilirlər. Bu isə daha asan idarə etməyə imkan verir və dar, mürəkkəb ərazilərdə rahat manevr qabiliyyəti qazandırır. Devtech şirkəti də bu cür məsuliyyətli və əhəmiyyətli bir vəzifəni öz üzərinə götürərək DT-001 və DT-101 kimi tandem qanadlı pilotsuz uçuş aparatlarını istehsal edir. DT-001 pilotsuz uçuş aparatı kəşfiyyat, müşahidə və zərbə əməliyyatları üçün nəzərdə tutulmuş tandem qanadlı pilotsuz uçuş aparatıdır. Qanad genişliyi 3 metr yarım, uzunluğu isə 4 metr təşkil edir. Sürəti saatda 120-130 km təşkil edir. Maksimum qalxma ağırlığı isə tapşırıq konfiqurasiyasına əsasən 75 ilə 120 kq arası təşkil edir. 3000 metr ilə 5000 metr arasındakı öndürüşlərdə uçuşlar həyata keçirə bilir və tapşırığa əsasən 5 saat ilə 10 saat arasında havada qala bilir. DT-001 starter və generatorla təchiz edilmiş 580 kub santimetrlik daxili yanma mühərriki ilə uçur. Onun istər proqram təminatı, istər süni intellekti, istərsə də elektron sistemləri yerli olaraq istehsal olunur. Mühəndislərimiz tərəfindən dizayn edilir. Mühərriki isə Çin istehsalıdır. Amma sırf DT-001-ə özəl olaraq istehsal olunur. Yəni girib internetdə axtarış versəniz, onun kimi bir başqa mühərrik tapa bilməzsiniz. Sırf bu puanın özəlliklərinə uyğun, sırf Devtech şirkətinin istəyinə uyğun olaraq hazırlanıb. Məclisin bu dəmində bilməyən şəxslər gəlib deyəcək ki, mühərriki yerli deyil, bəs puan necə yerli oldu? Əvvəlcə mühərriki yerli elin kimi ifadələr deyəcəklər. Amma bilənlər bilir ki, anlayışı olanlar bilir ki, mühərrik istehsal etmək elə də asan deyil. Yəni bir əlin barmaq sayı qədər dünyada mühərrik istehsal edən ölkə var. Hətta Türkiyənin özü də 30 ilə yaxındır ki, doğru düzgün bir mühərrik ortaya çıxarmaqda çətinlik çəkir. Çünki mühərrikin istehsalı üçün 3 əsas amil var. Bunlardan birincisi mühərrik texnologiyasıdır. Yəni siz mühərriki hansı stildə düzəldəcəksiniz? Bu mühərrik nə qədər dözümlü olacaq? Nə qədər istifadə ömrü olacaq? İkinci məsələ də xam maldır. Belə ki, mühərrikin yaradıldığı xam mal hər ölkədə tapılmır. Əgər siz bu mühərriki özünüz yaratmaq istəsəniz, xam malı başqa ölkədən gətirsəniz, digər detalları tapsanız, mühərriki istehsal etsəniz, əksər hallarda bu proses xaricdən mühərrik alınmasından daha baha başa gəlir. Üçüncü məsələ isə savadlı mühəndislərinizin olmasıdır. Mühərrik texnologiyasından, mühərrik istehsalından başı çıxan mühəndislərinizin olmasıdır və bu mühəndislərin yetişdirilməsi çox vaxt və vəsait tələb edir. Ona görə də əgər gəlib şərhlərdə mühərriklə əlaqəli nöqsanlar tutacaqsınızsa, xahiş edirəm, indidən videonu bağlayın, çıxın gedin. Qoy bilən adamlar, bu mövzudan başı çıxan adamlar şərh bildirsinlər. Nə bilirsən, inşallah ki, növbəti illərdə bəlkə ölkəmizdə də mühərrik texnologiyasını yiyələnmək üçün addımlar atıldı. Bir halda ki, Türkiyə ilə əlaqələr daha da sıxlaşır. Belə olduğu halda bizim mühəndislərimiz də bu sahəyə daha tez yiyələnə bilərlər. Yəni dediyim odur ki, hər işıq gələn dəliyə çubuq soxmaq lazım deyil. Adamlar bu boyda iş görürlər, ən azından dəstəkləmək, alqışlamaq lazımdır. DT-001-in daşıdığı faydalı yükə gəlincə isə pilotsuz uçuş aparatı bir ədəd elektro-optik kamera ilə təchiz olunacaq ki, bu kamera 40 dəfə yaxınlaşdırma özəlliyinə sahibdir. Bu qədər yaxınlaşdırma məsafəsində HD formatda görüntülər əldə edə biləcək. Eyni zamanda o, SIGINT və ELINT podlarını da daşıya bilir. Bu podlar nə işə yarayır deyə soruşsanız, qeyd edim ki, SIGINT podu düşmənin danışdığı tezliyi qarışdırır, rabitə sistemlərini müəyyən etməkdə yardım edir. Yəni bir SIGINT podu quraşdırılmış pilotsuz uçuş aparatı düşmən arasında uçarkən düşmənin hansı tezlikdə danışdığını müəyyən edə bilir, rabitə sistemlərinin hansı olduğunu ayırd edə bilir. ELINT podu isə elektron siqnallarla, radarlarla məşğul olur. Belə ki, bu pod düşmən radarlarını, radarların yerləşdiyi yeri, hansı növ radar olduğunu müəyyən edir. Eyni zamanda hava hücumundan müdafiə sistemlərinin xəritəsini də çıxarmaqda yardım edir. Belə olduğu halda bu radarlardan hansının aktiv olduğunu, onların məsafəsinin nə qədər olduğunu müəyyən etməkdə kömək edir.
DT001 SATCOM özəlliyinə sahibdir. Belə ki, PEC əlaqəsi ilə idarə oluna bilir. Bu sayədə məlumatları sürətli bir şəkildə ötürə bilir və bu sürət saniyədə 10 megabitə qədərdir. Və bu məlumatları UHF diapazonunda şifrələnmiş formada göndərir. Belə ki, düşmən bu məlumatları müəyyənləşdirə bilmir və siqnalları qarışdırmaqda çətinlik çəkir. DT001 həm yerüstü, həm də havada yerləşən dost və müttəfiq sistemlərlə koordinasiyalı şəkildə işləyə bilir, məlumat mübadiləsi həyata keçirə bilir. Məsələn, belə bir epizod təsəvvür edək ki, DT001-in sursatı qalmayıb, amma ki, hədəfi görür və həmin hədəf haqqındakı məlumatları döyüş təyyarəsinə ötürür, hansı ki, döyüş təyyarəsi o hədəfi görmür və bu sayədə həmin koordinatlar sayəsində döyüş təyyarəsi o hədəfi vura bilir. Və yaxud da idarəetmə mərkəzindən çox-çox uzaqda yerləşən hər hansı bir DT001 birbaşa məlumat mübadiləsi həyata keçirə bilmir, idarəetmə məntəqəsinə məlumat ötürə bilmir. Bu zaman isə ona ən yaxın PUA üzərindən həmin məlumat mübadiləsini həyata keçirə bilir. DT001 sursat olaraq 2 ədəd F-1500 kamikadze dronundan istifadə edir. Hansı ki, bu kamikadze dronlar da Deftek şirkəti tərəfindən yerli olaraq istehsal olunur. Kompakt ölçülərə sahib F-1500 müasir döyüş meydanları üçün nəzərdə tutulmuş çevik və çoxməqsədli taktiki zərbə puasıdır. Buraxılış borusu ilə atılan F-1500 qısa bir vaxtda tətbiq oluna bilir və mobil bölmələrə ani zərbə imkanı yaradır. Bu buraxılış qurğusunun çəkisi 5 kiloqramdır və qurğu sahə şəraitində sursatların yenidən sürətli bir şəkildə yüklənməsini təmin edir. Dronun uzunluğu 1 metr, qanad açıqlığı isə 1,1 metrdir və maksimum qalxma ağırlığı 7 kiloqramdır. Bu göstəriciləri sayəsində dron asan daşına gizli yerləşdirilə və tez bir zamanda döyüşə hazır vəziyyətə gətirilə bilir. Dron müxtəlif döyüş başlıqları ilə təchiz oluna bilir. Bu döyüş başlıqlarını 1 kilo yarımlıq piyada əleyhinə məsafədən işə düşən döyüş başlığı, 1 kilo yarım və 3 kiloqramlıq zirehdelən döyüş başlığı və 3 kiloqramlıq termobarik döyüş başlığı daxildir. Bu döyüş başlıqları sayəsində dron həm canlı qüvvəyə, həm yüngül zirehli texnikalara, həm də istehkam və sığınacaq kimi hədəflərə qarşı yüksək effektivlik göstərə bilir. Dron fırsasız mühərrik ilə təchiz edilib. Fırsasız mühərrik dedikdə daxilində kömür fırsaları olmayan elektrik mühərrikləri nəzərdə tutulur. Belə mühərriklərin rotorları mexaniki fırsalarla deyil, elektron idarəetmə sistemi ilə hərəkətə gətirilir. Bu mühərriklər digər mühərriklərə nisbətən daha uzun ömürlüdür, yüksək səmərəli mühərriklərdir və yüksək fırlanma sürətinə malikdirlər. Eyni zamanda digər mühərriklərə nisbətən daha səssiz işləyə bilirlər. Buna görə də dron və pilotsuz uçuş aparatları kimi platformalarda belə mühərriklərə üstünlük verilir. Dronun kreyser sürəti saatda 160-170 km təşkil edir. Uçuş hündürlüyü isə 300 metr ilə 3000 metr arasındadır və havada qalma müddəti isə ətraf hava şəraitindən asılı olaraq 20 ilə 40 dəqiqə arası təşkil edir. Döyüş mənzili isə 50 km qədərdir ki, bu sayədə də uzaqdakı hədəflərə qarşı da effektiv ola bilir. F-1500 həmçinin süni intellekt əsaslı hədəfləmə sisteminə sahibdir. Sahib olduğu elektrooptik və infraqırmızı kameralar gecə və gündüz hədəfləri aşkar edə, izləyə və müəyyən prosesləri avtonom şəkildə icra edə bilir ki, bu da operatorun üzərinə düşən iş yükünü azaldaraq qərarvermə prosesini sürətləndirir. Bu kamikadze dron istehsal olunarkən radioelektron mübarizə şəraiti də nəzərə alınıb. Belə ki, dron tezlik atlama özəlliyinə sahibdir. Tezlik atlama dedikdə dronun məlumat və idarəetmə siqnallarının saniyədə çox böyük sayda tezliklər arasında keçid etməsi nəzərdə tutulur ki, bu sayədə radioelektron müdaxilə çətinləşir və düşmən bir siqnalı qarışdırarsa, sistem digər siqnallar üzərindən məlumat ötürülməsini və qəbul edilməsini həyata keçirir. Dron həmçinin döyüş sahəsinin məlumat şəbəkəsinə də inteqrasiya oluna bilir. Bu sayədə müxtəlif mövqelərdən əlaqələndirilmiş və mərkəzləşdirilmiş idarəetmə imkanı yaradır. Bir sözlə F-1500 platforması süni intellekt, yüksək mobillik, radioelektron mübarizəyə qarşı dözümlülük və müxtəlif döyüş başlıqlarını özündə birləşdirən çevik və effektiv zərbə həlli kimi diqqət çəkir. Kiçik ölçülərinə baxmayaraq F-1500 müasir döyüş meydanlarında böyük imkanlar yaradan yeni nəsil yerli istehsal döyüş platforması kimi qiymətləndirilə bilər. Yəni anladığınız qədərilə Deftek şirkəti ölkəmiz üçün böyük işlər görür. İllərdir Bayraktar TB2, Heron, Hermes kimi platformalara baxıb həsəd aparırdıqsa, İnanıram ki, bundan sonra dünya ölkələri bizim bu layihələrə baxıb təəccüblənəcək. Düzdür, bu platformaları müqayisə etmək məntiqsizdir. Çünki adını çəkdiyim PUA-lar
həm bacarıq, həm də ölçü baxımından DevTech layihələrindən böyükdür. Amma unutmaq olmaz ki, böyük uğurların başlanğıcı kiçik addımlardır. Və bu yolda DevTech şirkətinə uğurlar arzu edirəm. İnşallah ki, gələcəkdə növbəti uğurlarını gözləyirik. Siz də sağ olun ki, videomu buraya qədər izlədiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənədək hələlik.